Son günlərdə Rusiya, Ermənistan və Azərbaycan ilə müxtəlif sahələrdə münasibətləri intensivləşdirib. Oxu24.com xəbər verir ki, məşhur Aysor.am nəşri yazır ki, son günlər Putin Ermənistana qarşı münasibətlərdə fərqlilik sərgiləyir. Nəşrə görə Putinin bu davranışlarına səbəb Azərbaycan Prezidentinin Türkdilli Ölkələr Şurasında cəsarətli açıqlamaları ola bilər. Rusiyanın fərqləşməsi həm Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri ilə dünənki görüşlərində, həm də Rusiya Başnazirinin müavini Aleksey Avertskun İravana və Bakıya etdiyi səfərlərdə və Rusiya Prezidenti Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyan arasında telefon danışıqlarında da özünü göstərdi. Putin və Kremlin Ermənistan hökumətinə münasibətini nümayiş etdirən digər diqqətə layiq epizod isə Putinin Paşinyan və Əliyevlə telefon danışıqlarıdır. Putin Paşinyan telefon danışığının təşəbbüsü erməni tərəfinin təklifi ilə 26 martda baş tutub. Ehtimal olunur ki, 1 apreldəki Putin-Əliyev söhbəti isə Rusiya tərəfinin təşəbbüsüdür. Kremlin rəsmi saytında yerləşdirilən açıqlamada iki zəng arasındakı fərqlər diqqətə layiqdir. Baxmayaraq ki, Kreml ənənəvi olaraq Ermənistan və Azərbaycan liderləri arasındakı təmaslarda bərabərliyi qorumağa çalışırdı. Məsəl ondadır ki, Kremlin açıqlamalarında Paşinyanla Putin arasındakı demək olar ki, bütün telefon danışıqları barədə xəbərlərdə Rusiyanın bu adımı Ermənistan tərəfinin təşəbbüsü ilə həyata keçirildiyi bildirilir. Baxmayaraq ki, Paşinyan bu münasibətlərdən bir şey gözlədiyini vurğulayır, Kreml isə heç bir qiymət vermir. Bu, Ermənistan-Rusiya münasibətlərinə diqqət çəkən bir həqiqətdir.